Qapalı qabda buxarın təzyiqinin müxtəlif temperaturun əslığı verilmişdir. Şey nöqtəsinə uyğun gələn nöqtəni tap və göstərin. Aydın idi ki, P və T, P-T qrafikində birisi bu doymuş buxara aid olan bir qrafikdir. Bu mövzuda kaloriket nəzəriyyə bir tərkib hissəsi, doymuş buxara aid olan bir məsələdir. Biz doymuş buxarın bilirik ki, şey nöqtəsi dedikdə doymuş buxarın, doymamış buxarın doymuş buxara çevrildiyi e temperatura biz seçik şey nöqtəsidirik. Qrafikdən göründüyü kimi, qrafikin parabolik hissəsi doymuş buxara, xətti hissəsi isə doymamış buxara aiddir. Məlumdur ki, biz ə, sabit həcmdə doymamış buxarı soyutsaq, bir müddətdən sonra doymamış buxar doymuş buxara keçəcəkdir. Bir nöqtəsi doymamış buxarın doymuş buxara keçdiyi nöqtədir, yəni şəh nöqtəsidir. Biz həmin nöqtəyə T şə deyə bilərik. Deməli, uyğun cavab 1 cavabıdır. Yəni bir nöqtəsinə uyğun temperatur şəh nöqtəsi olacaqdır.